Milli Məclisin deputatları üçün 170 min manatlıq Mercedes E300 markalı avtomobillər alınıb. Milli Məclisin komitə sədrlərinin istifadəsinə yeni xidməti avtomobillər verilib. Report xəbər verir ki, bir müddətdir komitə sədrləri Mercedes E300 markalı avtomobillərdən istifadə edirlər. Hazırda parlamentin 15 komitəsi var. Qeyd edək ki, Milli Məclisin noyabrın 15-də keçirilən plenar iclasında Azərbaycan Respublikası Milli Məclisinin 2024-cü il üçün xərclər simetası haqqında qərar layihəsi müzakirələrində parlamentin işlər müdürü Firidun Aciyev bildirib ki, qanunverici orqanın bu iki xərclər simetasında nəzərdə tutulan vəsaitlər hesabına avtoparkın maddi texniki bazasının yaxşılaşdırılması məqsədi ilə yeni avtomobillər alınıb. Alınan yeni avtomobillər 2023-cü il istehsaldır və qara bazarda onların qiyməti 100 min dollar, 170 min Azərbaycan manatı civarındadır. Müqayisə üçün qeyd edək ki, bu avtomobillərin 2021-ci il istehsalı 56 min dollara satılır.